İkinci Qarabağ və Aprel döyüşlərində iştirak etmiş ehtiyatda olan kapitan Elmar Allahverdiyev 2017-ci ilin aprel-iyun aylarında istintaqın Tərtər rayonunda aparılması, hökmün Tərtər hərbi məhkəməsinə çıxarılması və s. kimi səbəblərdən dolayı Tərtər iş olaraq adlandırılan hadisələr və başına gələnlərlə bağlı kanalımıza geniş müsahibə verib. Təfərrüatlar video reportajda. 2016-cı ilin aprel döyüşlərində mən ona kimi hiss etmişəm, elə bilmişəm ki, düşmən qarşıdadır. Tam səmimi deyəcəm. Artıq aprel döyüşündə baş verənləri real görüb yaşayandan sonra mən anlamışam ki, əsas və qorxulu düşmən bizim elə arxamızdadır. Bəli, aprel döyüşünün Seslan kənd istiqamətində mənim kəşfiyyat bölməm öndə gedən bir bölmə olub və reallıq şərait tam başqa bir şey olub. Reallıq o olub ki, artıq biz keçid məntəqəsinə çatanda hətta yerdəki minaların çıxarılmamasını, təmizlənməməsini şahid olmuşam. Əsas da dediyim, bax bu, həmin mutatçı bölmə gənc əsgərlərin təyin olunması artıq hər şey idi. Döyüş gecəsi, bəli, həmin təyinat rayonuna çıxdıq, keçid nöqtəsinə çatanda biz baxdıq ki, minalar təmizlənməyib, amma məruzədə hamısı təmizdir, hazırdır və mənə əmr olunur ki, gənc əsgəri və öz bölmələrin o sahəyə sal. Bəli, minalanmış sahəyə mən salmalı idim. Və mən orada belə bir sual etdim ki, kimsə cavabdehlik daşıyır mı? Bu gənc əsgərin bir nəfəri miniyə düşərsə, o qalan 99 dənəsi yerində oturacaq. Var belə dedim cavabdehlik daşıyan. Təsəvvür edin, orada bir həmin bu istehkamçı var idi, orada bölük komandiri var idi. Nazir Məmmədov familiyasında. Mənim hərbi qulluqçum ki, onun mən yanına mühafizə verirəm, o işin aparması üçün mühafizə verirəm. Mənim birdən hərbi qulluqçum qayıtı dedi ki, sən gələ hoppanda, dedi komandir, bu kimdənsə telefonla danışır və deyir ki, mən gedirəm, keşfiyyat gəlmir. Hətta belə bir söz. Amma halbuki mən artıq səngərdə dediyim o böyük rəhbərlərlə bunun qırğınını aparırdım. Ki, bu təmizlənməyib, bu belədir, gənc əsgəri niyə salırsan ora? Düzü, mən bir balaca orada, belə deyək, özümdən çıxdım. Mən çıxdım onun yanına, dedim, tuşka bağma. Dalında mən gələcəm, dedim. Ondan sonra bölməm gələcək. Və ikimiz, bu arxasında mən, çıxanda mən söndüm ki, mənim bölməm arxamdadır. Və bir şeyə mən nəzər etdim ki, planda axı bizlər gedəndən sonra bizim texnikalar dalından gəlməli idi, zirehli texnikalar. Amma baxdım ki, sordum hələ orada mən bir neçəsindən ki, bəs bu tanklarımız hanı? Dedilər ki, tanklar qayıtdı. Necə qayıtdı? Dedi, hə, qayıdıb. Yenə belə maraqlı bir nəticə. Amma biz artıq o istiqamət çatana kimi 3 dənə gənc əsgər balamız şəhid olmuşdu. Üstümə qüvvə gəlir. Artıq düşmən bildi ki, mən bunun mövqeyini aldım. Üstümə artıq qüvvə gəlir, mən arxaya rabitədə qışqırıram ki, bəs vursun, artilleriyə filan nöqtəni vur, filan koordinatı vur. Vuran yoxdur. Axırda nə deyildi mənə? Mərmi qutarıb. Nə mərmi gətirən var, nə köməkdən var. Bir dilim də qışqırıram ki, posta artıq götürmüşəm, heç onsuz gənc əsgəri salaq bura, sən gələrə. Yəni, o düzənlikdə qalmasın. Rəhbər dedi, yox, mən burada duracam, mən belə idarə edirəm. Bunlar hamısı, yəni, radio danışıqlarda varam. Sona görə, hər dəfəsində deyirəm ki, inşallah çıxarılanda onlar hamısı üzə çıxacaq hər şey. Ali Başkomandanın ayın 2-si may. 2-si may 2016-cı il tarixdə Tərtər rayonuna sırf bilirsiniz, düşmən həmşək kimi eyni qayda ilə mülki insanlara atəş açması, bir çox evlərin dağılması, həm o ailələrə baş çəkməsi, həm də öz döyüşçüləri ilə görüşməyə gəldi. Bəli. O görüşdə qəfil, həqiqətən heç kimisinə bilmir. Hətta baxırsınız, orada şəkillərdə də, çəkişdə də var bizim saçımız, adımız nə vəziyyətdədir. Çünki ancaq səngərlərdə olurduq. Yəni, ara düzdür, müharibə dayanıb. Sülh razılaşması var, amma belə dayanmıyor, bir qırğındır. Hər gün artilleri atırdı, sniperlər atır, silah atır, yəni belədir. Vəziyyət budur. Razılaşanmadı düşmən. Sırf bu talışda əldə olunan bir 10-11 postu, Allah rəhmət eləsin, cənab generalımız Polat Həşimovun sayəsində olan postlar. Amma sülh məramının orada o sayda qırılması, Murad Mirzəyev, deyirəm, Pəncəlidir, Samiddir, Mühiddir, mən bu adları görəndən sonra erməni bunları, təsəvvür edin, efirə verdi. Bəli.
YouTube'da, hələ də var onlar. Və yerdə hətta neytral ərazidə qalıb, şəhid olub da. Yəni bilirsiniz, orada onlar 6-7 kilometrə yaxın neytral ərazidə, yəni düşmənin içinə girib. Buranı qayıdıb qaçan vəziyyətdə artilleriyadan şəhid olub. Məni nə cəlb etdi? Yerdə şəhid neytralda artıq ad familiyasını yazıb yer məni. Rütbəsi, vəzifəsi, ad familiyası. Buyurun. Fikirləşirəm. Yəni, özü də kim müstəyinatlı heç vaxt biz ki, özünə aid heç vaxt heç nə götürmür. Və Ali Başkomandan ikisi tarixində gələndə məni dərhal Müdafiə Naziri Zakir Həsənov, Başqələcə rəisi Nəzməndin Sadıqov və 1-ci Ordu Korpusunun komandiri Hikmət Həsənov çağırırlar. Və Müdafiə Naziri, ay cənab prezidentlə bu forumda görüşürsünüz, əlini sıxmaq olmaz, nə bilim, belə-belə. Və ondan sonra Başqələcə rəisi və Hikmət Həsənov ondan ayrılandan sonra Müdafiə Naziri məni çəkirlər kənara. Elə bir vərəqdə 5 cümlə, 4-5 cümlə Seyid Sultanı almışıq, ən əlverişli yüksəkləri götürmüşük, belə olub, düşmən nəlum vertolyotla hücuma keçdi, vermədik, filan elədi, eləmədik. Yəni biz belə döyüşün hətta fonu belədir, hər şey dəyişib. Düz oldu dedim, sən mi deyəcəm oldu dedim, indi Başqələcə rəisidir. Biz ki, orada sırasında da tək tük insan onun sözünə atqaz gedib. Ali Başkomandan qəfil otağa girdi, komanda verdim. Tam səmimi deyəcəm, o deyirəmi, əl sıxma məsələsi, hətta şəxsiyyətimi çatdırma yadımdan çıxıb. Allah hamd olsun. Bir anda yadıma düşəndə özümü itirdim. Maşallah, şəxsiyyət hamısı beton kimi. Dedim, çıxacaqlar indi əlinizadı, problem çıxar. Zənab prezident özü bax, çıxışını etdi. Ondan sonra kameraman otağı tərk etdi bizlə şəxsi. Yəni, kamera düşməsin deyə təsəvvür edin. Kimin nə çətinliyi, nə problemi və qəfil kimin nə sözü var mənə. Deyəndə siz demə, mən həmən an əlimi qaldırıb ayağa durmalıyam və bu deyilənləri mərz etməliyəm. Mən o otaq müddətində qərar verdim ki, demək olmaz. Yəni, mən zabit ölkə başına alada bilmərəm. Qısa və konkret. Mən bunu demədim. Artıq onda anladım ki, mənim 17-li həyatım bununla da bağlandı. Və Ali Başkomandan gedəndən sonra bu dediyim Nəzməddin əlini belə yerlədi və mənə nalayıq bir söz dedi. O sözdən sonra dəqiq bildim ki, mənim artıq kariyerim bitdi, burada da bitdi. Cənab Ali Başkomandan görüşdən sonra iyun, iyul, hə, bunlar mənə artıq başladılar nəyə, təzyiqə, nə? Seçilən əməliyyatın pozulması sən etmirsən. Bəli, deyirəm ki, niyə? Sən keçməmsən ona görə. Deyirəm ki, ərazi təmizlənməyəm. Deyir, təmizlənib. Bu təzyiqlərdən hiss elədim ki, elə o Nəzməndin Sadıqovun barmağı yadıma düşdü. Ki, budur məsələ, ucu başlayır. Ərazi orada, biz burada. Siz deyirsiniz, təmizləyib, mən deyirəm, təmizləməmişim. Gidəyəm, baxan. Necə fakt? Gidək, baxaq. Təmizlənən ərazi necə olur? Ən azından o, neyin yer? Minanın çıxadığında o, üzr istəyirəm, onun yeri qalırmı? Düz, ən azı deyirəm. Ən azı o gördüyü işlər bəli, o ipzad, dedim, deyəcəklər ki, bit götürmüşük sonra. Getdilər, həqiqətən baxdılar, gördülər ki, mən deyəndim, bəli, ərazi təmizlənməyib. Və ondan sonra mənim dərhal əmrim gəldi başqa yerə. Görən bu yerə nəyən sayılar, bir komandir, kəşfiyyət komandiri. Və aprel ayın 28-i mən çıxdım məzuniyyətə. Bəli, mən məzuniyyətə çıxdım 10 günlük. Ayın 4-üdür, özü tərsliyətində girib çıxmışam tərtərə, öz ayağımla. Təsəvvür edin, həmən tərtər bölümün müddətdən artıq hərbi qulluqçusundan Anar Məmmədov. Zəng etdim, bəli ki, Anar, buradayım, istəsən, gəl görüm səni. Hə, dedi komand baş üstə və gəldi yanıma. Girdi, görüşdü, oturduq. Elə oturan ki, Anar dedi ki, bəs komandır, xəbərim var xəbərdən. Nə? Dedi, bəs milləti qururlar. Dedim, niyə? Dedi, bəs xain tutublar. Təsəvvür edin. Anar mənə danışır. Və stolda da hamı eşidir. Dedim, xain tutublar. Dedi, hə. Dedim, nəsə nə vərdir ki, elə deyirsən, tutublar, milləti qururlar. Dedi, hə, komandir, bir ucdan gedir. Aparırlar, part-apart. Bu an mənə hərbisə komandirimdən gedir. Öz hərbisə komandirim. Polkovnik Əflatun Nuriyev.
Nuraliyev. Götürürüm, ben de normal qayda, buyurun sana pokonik. Arz edirəm, sən haradasan, deyirəm tərtərdə. Filir, harada, inanmır eşliyinə, deyirəm tərtərdə. Ne varsan ki burada, deyirəm dostlarımın sonraya yiyirəm. Hə, sən o köhnə yerin var da bizə gəldiyin. Mən axı tərtərdən getmişəm görən boya. Köhnə yerin var, ha, deyirəm bəli. Oraya gələ bilərsən, oraya gəlməlisən. Yoxsa gəl bura dedi. Deyəndə bu artıq mənim şəxsi öz əlaqə nömrəmə zəng vurub, sim nömrəmə zəng vurub. Dedim ki, axı mən mülki formadayam. Yəni müqəqqət məzuniyyətdəyəm. Dedi, yox, gəl. Dedim, yaxşı. Dedim, çöndüm, dedim, anar, ora çağırır, komandirimiz də oradadır. O dedi, döyülmə yerinə. Hə, uşaqlar, gözlüyün, gəlirəm. Dostlarıma deyirəm. Durdum, keçdim anarın maşından. Mən maşınımı yolda saxlamışam özüm. Anarın maşından keçdim, dedim ki, anar maşına dedi, hə, dedim, mən tez onda saldır ora. Elə durduq. Artıq bir 20 metr zad qalmış qapıdan içəri girişə. Mən səsləri eşidirəm. Və binanın içinə girəndə boşun plakonun hamısı qon. Təsəvvür edin. Küləşirəm, ha, bu nədir? Bunlar nə edirlər bu cəmaata? Gəldim, bax, ikinci mərtəbəyə qalxdım. Amma yenə də kəşfiyyatçıyıq, soyuqqanlıyıq. Və bu an qarşıma çıxır Mübariz Rızayev, polkovnik. Bu onda həmin illərdə Hikmət Həsənovun birinci mavini idi. Korpusun qələgərəyəsi, bəli, təyin olunmuşdu. Mübariz Rızayev təyin olunanda hətta təzə gəlib, siz demə, hadisədən qabaq təyin olunub bu. Mən bu adamı görmə, biz üz-üzə gəlməmişik, təsəvvür edin. Baxın, bu hadisə planlaşdırılıb bu tarixə və Mübariz Rızayev də bu korpusun qələgərəsi təyin olunub. Gəl bura, gəl bura deyib, belə qoluma girdi, aparır. Bu qoluma girdi. Mən elə bildim ki, bəlkə bunun da mən yadında qalmışam ailəvi məktəbdən. Bu qapını döyüdü açdı, dedi, bəs siz olar, tamam general, bəs gəldi kəşfiyyat komandiri. Gəlsin, gəlsin, Hikmət Həsənov, bəli. Hikmət Həsənov məruzən etdi, çəhər gəndə gördüm Hikmət Həsənov başda, köhnə hərbi səkamanda otağı olub ora. Həmən onun kreslosunda oturub, amma yan yorası ham oradadır. Bütün öz mavinləri, qiyas daxil, sonra hərbisə komandirləri, hamısı. Əflatın da siz demək, bu otaqdan mənə zəng edirmiş. Dedi, bəs artıq biz hər şeyi bilirik, danış. Dedim, nəyi? Deyəndə dedi ki, sən xainsən. Buna da bax belə gülümsədim ki, təzə çıxdı bu da, bax belə. Və danda simam dəyişdi, qəfil dedim ki, fakt qoy ortaya yəni. Dedi, faktsat da var, özünün danışmağını istəyirik. Dedim, yoldaş general, əlim zadım fərəqətdən bıraxdım. Burada, baxın, gözüm görə-görə olar, mənə torba tikir. Dedim, yoldaş general, fakt, bir də deyirəm. Qoy faktı, burada yox, dedim. Çıxart dedim, bax, xalqın qarşısında. Kəs başımı dedim, qanım halaldır hamınıza. Yəni, o otaqda olmuş söhbətdir. Bu artıq keçdi təhqirə. Hikmət Həsənov, dedim də sənə subut eləyəcəm, gətirin dedi və mənə də qayıtdı ki, danışmasın. Bunu deyəndə bu zaman bu otağa mənim həmən o dediyim 2014-cü ildə bəli Yusif Əsadov başlı etirant rütbəsində. Yusif Əsadov gətdilər. Onun da gözü bağlı, əli bağlı, amma otağı belə əldədi, tutublar. Amma baxdım ki, darmadağındır, Yusif. Və birdən baxdım ki, Yusifi gətirən başında maska. Bədənindən tanıdım ki, aprel döyüşündə mənim tabisində döyüşən zabitimdir. Təsəvvür edin. Və o anda düzü sevindim ki, bu ki bilir məni. Bu ki, görüb, bu danışsa desə belə, mən buna deyəcəm ki, sən danış, subut elə. Başladı, general sual verdi ki, Əsədov, bu da zorla gördüm nəfəs alır hətta, içinə başına kimi dağıtmışdılar bunu. Qarbiqat sadı sınıb onun, barmaqlarını qırıblar, dırnaqlarını kəsilib çıxarılıb hamısı, nəsə. Deyildi ki, Əsədov, daha da dedi ki, bəl canım görür, bəl canım görür. Dedi, Allah verdi vaxtında, dedi, vidi. Və başladı. Əsadov danışmağa. Amma əfsuslar olsun ki, hamısı nə idi? Döyüşlə bağlı idi.
Məsələ budur. Döyüşlə bağlı, ay güya mən döyüşürdüm, Elmar başıma silah dirədi, qoymadı döyüşüm. Ay biz gedirdik keçməyə, Elmar tanka qıraqda nəsə deyir, tank bizi vurdu. Halbuki məni vurub, ya tank. O tank vurulan yerdə bu olmayıb bu adam. Nə də ki, biz döyüşdə rastlaşmamışıq. Bunun tam başqa bir bölmənin zabitidir. Mən isə öz briqadanın kəşfiyyat bölməsi komandiriyəm. Bunun mənə adəti yoxdur, nə tabiçiliyi yoxdur. Bu danışdıqca sırf döyüş haqqında mən sevinməyə başlayıram içimdə ki, bax bunu gətirən bilir. Yanımda bu olub da, zabitimdir. Danışdıqca da mən o an gördüm ki, çox su olur şey. Deyəsən bunu öyrədə bilər də artıq. Və belə bilib şey elədim. Əlmə biləndim ki, yəni bir dəqiqə generalı. Dedim bunu qoy qırağa, yəni belə də, yəni ki, bunu başa üstündə ölüb bu. Dedim onu danışdırıq, onu gətirən işarə verdim, belə əlimlə. Bunu da hamı görür, ax, otaqda doludur adam. General böyle durdu, durdu. İki nəfərdir Əsədov gətirən. Dedi ki, aparın, ama sən dur, belə, sən dur. Bəli, adın demədi, dedi, sən dur. Bu durdu, dedi, çıxart başına kim. Çıxartdı, çıxardan kim, gördülər, həqiqətən düz tanımışam, öz zabitim. Leytan Nəbiyev, dedi, sən nə deyə bilərsin? Mən deyilə sevinə-sevinə Nəbiyevin ağzına baxıram, təsəvvür edin. Ama yenə deyirəm, inanıram. Həqiqətən, mən bütün bölməmə həmişə inanmışam. Çünki ölümə gedən adam, kürəyini söykədiyi insan, ondan əziz, ondan etibar işin olmur həyatda. Tam səmimi deyirəm sizə. Nəbiyev dedi ki, canım general, bəli, mən bu insanı tanıyıram, mənim komandirim olub, bu döyüşdə də yanımızda olub və öndə gedib. Əsas o deyənlər hamısı yalandı. Bunu belə deyəndə mən söndüm hikmətin üzünə. Bu düzünü deyən, hətta nəinki hikməti, hamı otaqdaşı, hamısı belə söndü Nəbiyev, bilsiniz necə baxdı. Belə vəhşi kimi ki, sən öldün tə, təsəvvür edin. Düzü dedi ama kişi kimi o. Və nə olub? O da siz demə işkəncədə olub. O da idmansıdır. Onu da bu mövziyə qatıblar. Hikmət Həsən ola söndüm ki, sevinə-sevinə də, dedi, kişi dedi. Bax, mən oyam. Hikmət dərhal bunu söyüdü. Çox ağır bir söhüşlə söhüdü. Söhəndə artıq qərara gəldim ki, ya, mən getməliyəm. Yəni, bura düşməliyəm. Sırf bu işgəncə girməliyəm. Necə başa düşdüm. Bu nəyə vaxt deyirmiş? Kesikəndə, bunlar istədik olmaca, dedim, gedirəm, əlbəsək. Elə çıxdıq qapıdan. Qapıdan çıxdıq. Gördüm, oyandan bir-bir. Hazırdır otaq, hazırdır. O otağı boşaldıblar. Yəni, orada döylənlər çıxarıb aramızın. Və bu an arxadan nəsə dəydi bu oyunuma. Bir müddət peşini hiss etmədim. Biraz keçdi, sazından gəldi yerinə. Uşa gördüm, əllərimizdən sıxıb daldan pis bağlayıblar. Və oradaca paltarlarımızdan tərtəmiz əlindən cırı çıxartdılar. Günüz gecəni bilmək olmur, göz bağlı deyə. Amma hiss edirəm ki, nəsə günü gündən ağırlaşıram. Əlbəttə, mən yer beton yer və buz kimi sudan tökür. Görürdüm ki, günü gündən keçir. Yəni, işkəncələr ağırlaşır. Buz kimi sudan tökür, tokdan verir. Yəni, verir toku, danda bilir. Nəsə demək istəyir, görür, o iş silir də, ki, mən keçinmişəm. Deyir, adım nədir? Deyirəm, gözdə görür, nədir mənim adım? Bax, Allaha and olsun, mən öz adımı, yəni öz adımı mən dəfələn unutmuşam orada. Nəsə başladılar, bax, bu dırnaq cırmağa, plasak qopçinin, dırnaq çıxartmağa, nə bilim. Sigetdir, nədir, bax, belə şeylər basmağa. Üzür istəyirəm, bax, cinsiyyət orqanından da belə toku verilmə sonra mən keçinmişəm. Ondan o neçə yadıma gəlmir. Amma deyilən, deməli, 8-ci tarixində komaya düşmüşəm. Ayın 13-nə keçən gecə ayılmışam. Yoxsa 12-sinə keçən gecə. Ayılan kimi məni yenidən gətiriblər həmən işgəncə yerinə. Artıq işinə qoyamayıblar, axı stati olmalıdır məndə. Boynum işinə qoyamır. Vəziyyətimin ağırlığını görüb, həm də dövlət təhlükəsizlik xidməti artıq hər şeyi biləndən sonra dərhal gecə ilə göyəmənin maşından silah tapılıb, ona qol çəkəsən dedim çəkmirəm, təsəllini necə gör, vətən xəyanəti hara, odlu silah hara, ona da belə qol çəkdirənmirlər. Artıq qutarmışdım hər şeydən, bilirsiniz necə, bilirdim ki, öləcəm. Yəni, əlimə gözümə, izahat alanda gözümə silah, baxdım mən əlimə ayağıma ki, mənim əlim ayağım bu boyda gedirdi. Allah şahiddir ki,
Gangrena vermişdim bütün bədənim. Şişmişdi, çikləmişdi yerim. Burun şişib, göz şişib, ağız burun əyilib. Mən özüm özümə deyirdim ki, mən bir şey ki nəfəs alamırsan da. İstəyirdim ki, sinəmədə nəsə problem var. Üzü üstünə böyrəyim böyüsə də vermişdi. Dedim ki, yox, elə deyəm mən öləcəm. Dedim ki, mənim deyil o sula. Dedim ona mən deyəni yazın, qol çəkimlə. Dedim yazın ki, mənim xəbərim yoxdur, mənim deyil. Belə də yazdılar ifadəmi və mən imza attım. İmza atan kimi gecə saat 2-də bazar günü hakim gəldi ora. Bazar. Bəli, bazar günü gecə saat 2-də. Hə, vəkil gəldi ora, dərhal məni 3 ay qətb imkan tədbiri silaha görə 228.1 statya ilə ki, yəni mən təzi satmalıyam həkimə, artıq ölümcül vəziyyətdəyəm. Və mən bir ambulansa, ciplər, dal qabaq, onu anladım ki, artıq mənim tək. Heç kimi, ana nədir? Hə, yanvar ayının 29-u, 18-ci il bəli. Mən hakimə dedim ki, cənab hakim, əgər bugün günahsız verməkdə çəkinirsə ki, ay Elmar işə qayıdacaq, ay kompensasiya istəyər birdən, sizə deyim, kişi kimi söz verirəm. Nə pul istəməyəcəm sizdən, heç nə. Amma nə də hərbiyə qayıtmayacam. Bax, o formanı geyməyəcəm dedim. Amma dedim, mənim dedim, o dünya dedim, fəxr elədi bir oğula. Bir belə ölkə dedim, qəbul edə bilmiriksə qəhrəmanımızı. Mən dedim, o formaya. Bu günlərim nələr baş verir? Bəli, ikinci döyüş oldu və mən nail oldum ona, sözümü dedim, öndə getdim. Füzulidə oldum, Hadrutda oldum, Qubadlıda oldum, Tux, Sığna, Daşaltı, Şuşaya çatçatıda yaralandım. Daşaltıda? Bəli, bəli, Daşaltıya girən qüvvələrdən komandiri, kəşfiyyatın komandiri olmuşam. Orada da yaralandım. Füzulinin, Qubadlının, Şuşanın bir də cəsur döyüşçü medalları ilə təltif olundum. Bu işi törədən, bu işə, üzr istəyirəm, təşkilatçılıq eləyən, icraçılıq eləyən hər kəs yerindədirsə, mən hansı adla gedim girim ora? Kimə güvənim girim ora? Nazir də bu işin içindədir. Həmin baş qərargah istəyirdilər indi sağ olun. Hamısı bu işin içindədir bir sözlə. Başa düşürsünüz? Məsələ budur. Bugün mən Türkün yetirməsi, əgər Rusun o vaxtdan qalmaları böyük rəhbərdirsə, məni bəyənmirlərsə və məni hansısa bir yolla ilişdirib öldürməyə can atacaqlarsa, mənim o sıralara qayıtmamın adı yoxdur. Bugün oğlanlarımı da sual verəndə deyirlər, atam kimi kəşfiyyatçı olacam. Bu iş haqq ədalət yerini tutsa, Allah şahid ki, onların üçün istəyirəm hərbiçi olsun. Açılmasın. Açılmasın, yox. Qoymasın. Qoymayacam. Olmaz. Yəni, mən bir ata kimi onun yolunu təmizləyə bilmədimsə, yenə də günahkar özüməm. Yaxud mənim balam gedib, üzr istəyirəm, yenə də bulanın oyunun qurbanı üstümə hansısa bir şəhid deyib, bayrağın pükündə, yaxud belə bir hansısa bir Allah minizu, əlbəttə, başqa bir adına göndərərsən, onun mən ölüm yaxşıdır. Ən gözəl olsa qoymuram. Mənim nə qiymət verdin ki, mənim balama nə qiymət verəsin? Mən rütbə, taxıb, vəzifə istəyib, gedib xidmət etmək niyyətində deyiləm. Mən artıq o qəlbimdə qırılıb hər şey. Sadəcə, necə ki, bu ikinci Qarabağ müharibəsi iştirakım oldu, üçdə də olacam, dörddə də olacam. Belə ola bilər. Ancaq xidmətlə bağlı mən xidmət etmək niyyətində deyiləm daha. Amma mən orada, baxın, minlərlə döyüşçü qardaşlarım var, minlərlə Azərbaycan əskər balaları var. Heç olmasa onlar təhlükəsiz yaşasın, təhlükəsiz xidmət etsin. Heç olmasa onların valideynləri artıq güvənli olsun. Bilsinlər ki, balaları güvənlərdədir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.